Hər vaxtınız xeyirli olsun. Bazar günü və saatlarınız 12:30-u göstərir və bu o deməkdir ki, efir vaxtı Bilik Xəzinəsindir. Bilik Xəzinəsi efirdədir və studiyada sizinlə bərabər mənim Zümrüt Məmmədzadə. Qeyd edeyim ki, Bilik Xəzinəsinə Şəkər Az Kursları və Qafqaz Universitetinin sponsorluğu ilə baxırsınız. 2012-2013-cü tədris ilində Şəkər Az Kurslarında 253 nəfər oğlan və qız hazırlıq keçib. Onlardan 213 nəfəri ali məktəblərə, o cümlədən 8 nəfəri Türkiyənin, 1 nəfəri isə Rusiya Federasiyasının universitetlərindən qəbul olunub. 34 nəfər gənc isə tam orta təhsil bazasından texnikumlarda pulsuz oxumaq hüququ əldə edib. Ümumiyyətlə, kursun bu ilki məzunlarının 98%-i ali və orta ixtisas məktəblərinin tələbəsi olub. İlk dəfə olaraq kursda hazırlıq keçmiş məktəblərdən 110 nəfəri dövlət hesabına ali təhsil almaq imkanı qazanıb. 34 nəfər isə 600-dən yuxarı bal toplayaraq tələbə adına layiq görülüb. Bu, bir sponsorumuz haqqında olan məlumat idi. Əgər siz də istədiyiniz, arzuladığınız ali təhsil müəssisəsinə daxil olmaq istəyirsinizsə, o zaman Şəkər Araz kurslarına müraciət eləməlisiniz. Və təbii ki, arzuladığınız universitetlərdən biri də, demək olar ki, bir çoxlarının arzusudur, Qafqaz Universitetidir. Qafqaz Universiteti Azərbaycan və Türkiyə arasında elmi mədəni əlaqələrin inkişafında və Azərbaycan təhsilinin dünyaya inteqrasiyasında xüsusi rolu var. Qafqaz Universiteti 1993-cü ildə fəaliyyətə başlayıb, fəaliyyət göstərdiyi müddətdə universitet öz tədris proqramları, təhsil modeli, maddi-texniki bazası, kadr potensialı, geniş beynəlxalq əlaqələri ilə elmi-pedagoji ictimaiyyətin rəğbətini qazanıb, ölkəmizin hüdudlarından kənarda da tanınıb. Xaricdən dəvət edilmiş mütəxəssislərin, eləcə də xaricə göndərilmiş müəllim və tələbələrin sayına görə Qafqaz Universiteti ölkəmizin qabaqcıl ali məktəblərindən biridir. Dünyanın tanınmış universitetləri ilə əməkdaşlıq edir. Qafqaz Universitetində 233 professor müəllim heyəti, o cümlədən 50-yə yaxın elmlər doktoru, 100-ə yaxın elmlər namizədi çalışır. Belə sponsorlarımız haqqında bu qədər. İndi isə keçirik Bilik Xəzinəsinə. Bilik Xəzinəsində çox maraqlı bugün oyun sizi gözləyir, çünki bugünkü rəqiblər, bugün oyunumuza qatılan oyunçular çox güclü oyunçulardırlar və sonuna qədər mən əminəm ki, gərgin mübarizə aparacaqlar. Elə vaxt itirmədən mən keçid alıram onları sizə təqdim eləməyə və təklif edirəm ki, bir saat ərzində ekran başından heç bir tərəf ayrılmayasınız, çünki Bilik Xəzinəsi bugün çox maraqlı olacaq və qeyd edelim ki, bugün artıq 4-cü oyundur. Bugün finala vəsiqə qazanan 4-cü, sonuncu komanda seçiləcək və növbəti həftə isə biz artıq final oyununu hazırlayacaq. Final oyununda isə 4 güclü komanda, hansı ki, bu 4 həftə ərzində oynayıblar və finala vəsiqə qazanıblar, onlar yarışacaqlar və sonda qiymətli hədiyələr onların olacaq. İki sayılı orta məktəb, Azadlıq komandasıdır ilk komandamız. Məşədi Məhərəmov Müsal kapitandır və digər isə Tacirzadə Samirdə oyunçularımız. İlk olaraqsa komanda kapitanı Məşədi Məhərəmov Vüsalı tanıyacaq. Buyur Vüsal. Məşədi Məhərəmov Vüsal, 2 saylı orta məktəbdən gəlmişəm və həmin məktəbin 10-cu sinifində oxuyuram. Mən boş vaxtlar, ən çox sevdiyim fən fizika fənnidir və boş vaxtlarımda televizora baxmağı, futbola və idmanla məşğul olmağı xoşlayıram. Komanda kapitanı Vüsal Məşədi Məhərəmovu tanıdıq biz. Növbəti iştirakçı isə Samir Tacirzadədir. Samir, səni tanıyaq. Mən Tacirzadə Samir, Sparta məktəbdən gəlmişəm, 10-cu sinifdə oxuyuram. Ən çox sevdiyim fən coğrafiya, tarix fənləridir. Boş vaxtlarımda futbol oynamağı, futbola baxmağı, idmanla məşğul olmağı çox sevirəm. Azadlıq komandasını biz tanıdıq. Azadlıq komandası bir daha qeyd edirəm ki, 2 saylı orta məktəbdən bugün gəliblər. Mən əminəm ki, çox güclü rəqiblərə oxşuyurlar. Əminəm ki, oyun müddətində də öz savadlarını, intellektlərini ortaya qoya biləcəklər. İkinci komandamızı mən təqdim edirəm. 11 saylı orta məktəbdən Hədəf komandasıdır. İkinci komandamız. Komanda kapitanı İsmail İsmailov və digər iştirakçı Amila Hüseynovadır. İlk olaraq komanda kapitanı İsmail İsmailovu tanıyaq. Buyur İsmail. Mən İsmailov İsmail, 11 nömrəli tam orta məktəbin 11-ci sinifində təhsil alıram. İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Daha çox sevdiyim fənlər, coğrafiya və boş vaxtlarımda müxtəlif ölkələr barədə məlumatlar toplamağı xoşlayıram. Çox maraqlı bir hobbiniz var. Digər komanda iştirakçısı Amela Hüseynovadır. Amelanı tanıyaq. Mən Hüseynova Amela, 11 saylı orta məktəbdən qatılıram, 4-cü ixtisas qrupu üzrə hazırlaşıram. Ən sevdiyim fənlər biologiya və kimyadır, boş vaxtlarımda bədii kitablar oxuyuram. Amela, çox maraqlı adınız var, mənasını bilirsiniz? Xeyr. Bilmirsiniz, kim qoyub adı sizə? Nənəm. Nənəm. Üçüncü komandamızı təqdim edirəm. Baltalı kənd tam orta məktəbindən gəlib üçüncü komandamız. Zəfər komandası da Səfa Aslanzadə və Aytac Daşdəmirova. İlk olaraq komanda kapitanı Aytacı tanıyaq. Buyur Aytac. Daşdəmirova Aytac, Şəkir rayon Baltalı kənd orta məktəbindən gəlirəm.
İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Ən çox sevdiyim fən riyaziyyatdır. Boş vaxtlarımda test həll etməyə xoşlayıram. Test həll edirsən, bu da boş vaxt deməkdir. Yəni bütün gün dərslə məşğulsan. Uğurlar sənə. Digər komanda iştirakçısı isə Səfa Aslanzadədir. Buyur Səfa, səni tanıyaq. Mən Aslanzadə Səfa, Şəkir rayon Baltalı kənd tam orta məktəbindən gəlmişəm. Ən çox sevdiyim fənlər riyaziyyat və Azərbaycan dilidir. Boş vaxtlarımda musiqiyə qulaq asmağa xoşlayıram. Boş vaxt tapırsınız bəs. Əsas məsələ odur. Amma dincəlmək lazımdır təbii ki. Üçüncü komandamızı da tanıdıq. Son olaraq dördüncü komandamızı hal-hazırda tanıyacağıq. Əlbəttə ki, onları oyun müddətində daha yaxından tanıyırıq. Hal-hazırda isə özləri haqqında qısa məlumat verirlər. 5 saylı orta məktəbdən gəlib Sirius komandası. Və Sirius komandasına Səxavət Süleymanlı, İlkin Abbasovdur bizimlə bugün oynayacaqlar. Komanda kapitanı hansınız idi? Səxavət. İlkin. İlkin Abbasov da, ilk olaraq səni tanıyaq və mən bildiyimə görə bugün ən kiçiyimiz, iştirakçılar arasında olan ən kiçik şagird İlkin Abbasov da 9-cu sinif şagirdi də uğurlar arzulayıram sizə də, buyur. Mən Abbasov İlkin, Şəhər 5 saylı tam orta məktəbinin 9-a sinif şagirdiyəm. Həm və boş vaxtlarımda coğrafiya fənnini öyrənirəm, həm yəni və bəzən də bədii kitablar oxuyuram. Aydın da digər komanda iştirakçısı Səxavət Süleymanlı. Səni tanıyaq. Mən Süleymanlı Səxavət, Şəkər 5 saylı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. 1-ci ixtisas qrupu üzrə hazırlaşıram. Ən çox sevdiyim fən fizika, riyaziyyat. Ən belə deyək, xoşlamadığım fən isə humanitar fənlərdir. Boş vaxtlarımda astrofizika ilə yəni, maraqlanıram, məşğul olurum. Bu qədər. Çox maraqlı. Astrofizika ilə maraqlanmağın həqiqətən çox maraqlıdır. Mən belə düşünürəm, astrofizika ilə kim maraqlanır? Bizim iştirakçımızdan başqa. Yax, bəs dərin biliyə maliksən, yoxsa? Özünə görə. Özünüzə görə. Laf yaxşı. Belə, bütün iştirakçılarımızı tanıdıq. Hər birinizə ayrı-ayrılıqda uğurlar arzulayıram. Əlbəttə, kim layiqlidirsə, kim layiqdirsə, sonunda o qalib olacaq. Və bir daha söylüyürəm, siz finala bəsliqə qazanan sonuncu, dördüncü komandasız. Yəni, içinizdən biri sonuncu və dördüncü komanda olacaq. Hər birinizə uğurlar arzulayıram və inşallah layiqli olan qalib gəlsin. Bilik xəzinəsində birinci mərhələyə start veririk. Bilik xəzinəsində ilk mərhələyə start vermişik. İlk mərhələmiz isə şərtlərimiz dəyişmir. Amma bugünkü uşaqlar ilk olaraq bizim yarışmada iştirak elədiyinə görə bəzilərin çıxmaq şərti ilə şərtləri bir daha xatırladacağım. İlk mərhələdə hər bir komandaya eyni 20 test tapşırığı veriləcək və hər birini ayrı-ayrı səsləndirəcəm. Bir sualı cavablandırmaq üçün sizə 10 saniyə vaxt veriləcək. Mən əminəm ki, 10 saniyə ərzində hər biriniz bu asan sualları cavablandıra biləcəksiniz. Hər doğru cavaba görə bir xal qazanacaqsınız, yanlış cavaba görə isə heç bir xal itirməyəcəksiniz. Bu yəqin ki, sevindirici bir haldır ki, səhvə görə heç bir xal itirməyəcəksiniz. Amma birinci mərhələnin sonunda xala ən az olan komanda oyunumuzu tərk edəcək. Ona görə də diqqətli olun. Çalışın ki, heç biriniz oyunu tərk edən komanda olmayasınız. Belə, artıq oyunumuza başlamaq vaxtıdır. İlk mərhələyə bir start verdik. Mən şərtləri açıqladım. 20 sualı səsləndirməyin vaxtıdır. Hər bir sual üçün 10 saniyə sizə vaxt veriləcək. Qarşınızda vərəqlər var və 20 test tapşırığı veriləcək. Cavablar, monitorda sualları görəcəksiniz. Sualları gördükdən sonra, mən sualı səsləndirdikdən, variantları səsləndirdikdən sonra siz hər hansı bir cavabı yazın. Hazırsınız uşaqlar? Sualınız yoxdur ki, oyunla bağlı. Qaranlıq məqam yoxdur. O zaman bilik xəzinəsində ilk mərhələmizin ilk sualını səsləndirirəm. İlk sualımız belədir. Bunlardan biri tək mənalı söz deyil. 1 stol, 2 stul, 3 pəncək, 4 göz. Vaxt getdi. 10 saniyə vaxtınız var. Vaxt bitdi. İkinci sualımız belədir. Şəməsi döyüşü neçənci ildə olub? 1. 1494 2. 1121 3. 1467 4. 1488 Vaxt getdi. Vaxt bitdi. Üçüncü sualımız belədir. Yerinə yetirdiyi funksiyalardan asılı olaraq neçə qrup bitki toxumları var? 1, 6, 2, 5, 3, 4, 4, 7. Vaxt getdi. Vaxt
Vaxt bitti. Dördüncü sualımız belədir. Bu planetlerden hansının öz oxu ətrafında fırlanma dövrü daha çoxdur? 1. Veneranın, 2. Yerin, 3. Uranın, 4. Marsın. Vaxtınız getdi. Dördüncü sual üçün ayırdığımız vaxt bitti. Beşinci suala keçid alıram. Bu şəhərlərdən biri Molla Nəsrəddin jurnalının fəaliyyət göstərdiyi şəhərlər sırasına aid deyil. 1. Tiflis, 2. Təbriz, 3. Bakı, 4. Tehran. Vaxt getdi. Beşinci sualımız da bitti. Hazırda altıncı sualımızı səsləndirəcəm. Ama sualı səsləndirmədən öncə diqqətlər monitora. Şəkildə gördüyünüz dramaturq kimdir? 1. Shakespeare, 2. Tolstoy, 3. Hugo, 4. Hamsun. Vaxt getdi. Vaxt bitti. Yedinci sualımız belədir. Daxili enerji hansı hərflə işarə olunur? Vaxt getdi. Daxili enerji hansı hərflə işarə olunur? Vaxtınız bitti. Səkizinci sualımız belədir. Gold sözü ingilis dilindən tərcümədə nə deməkdir? 1. Gümüş, 2. Qızıl, 3. Brilliant, 4. Almaz. Vaxt getdi. Dokuzuncu sualımız belədir. İngiltərədə 1. Karlın tapşırığı ilə 1640-cı ildə çağırılmış parlament necə adlanırdı? 1. Qısa parlament, 2. Uzun müddətli parlament, 3. Hüquqi parlament, 4. Yalancı parlament. Vaxt getdi. Bu 9-cu sualımız idi, növbədə isə 10-cu sualımız var. Yer səthində açdığı yataq üzrə axan suya nə deyilir? 1. Çay, 2. Göl, 3. Bataqlıq, 4. Dəniz. Vaxtınız getdi uşaqlar. Sualımızı da artıq bitirdik. Növbədə 11-ci sualımız var. Terminlərdən ən çox hansı üslubda istifadə olunur? Sualımız belədir. 1. Bədii üslubda, 2. Mənşət üslubunda, 3. Publisistik üslubda, 4. Elmi üslubda. Vaxt getdi. İkinci sualımız belədir. 1544-cü ildə inşa edilmiş Şeyx Cüneyd məqbərəsi Azərbaycanın hansı rayonunda yerləşir? 1. Qusarda, 2. Qubada, 3. Şamaxıda, 4. Ordubadda. Vaxt getdi. Vaxt bitdi. Lupada neçə böyüdücü şişə olur? 1. 1. 2, 2, 3, 3, 4, 4. Vaxt getdi. Vaxt bitdi. Növbədə 14-cü sualdır. Sualı səsləndirmədən öncə gəlin birlikdə bir musiqini dinləyək. Dinlədiyiniz musiqinin müəllifi kimdir? 1. Üzeyir Hacıbəyov, 2. Qara Qarayev, 3. Cövdət Hacıyev, 4. Fikrət Əmirov. Vaxt getdi.
15-ci sualımız belədir. Vəziyyət necədir? Suallar asandır, çətin. Uşaqlar mənə cavab verməyə əvəzinə monitora baxırlar ki, digər sualı oxusunlar. Mən də sualı səsləndirirəm. 15-ci sualımız belədir. Əhalisinin sayına görə Lənkəran Astara İqtisadi Coğrafi rayonu Respublikamızda neçənci yeri tutur? 1. 1-ci, 2. 2-ci, 3. 3-cü, 4. 4-cü. Vaxt getdi. Altıncı sualımızı səsləndirirəm. Biri Cəfər Cabbarlının mədəni inqilab illərində qələmə aldığı əsərlər sırasına aid deyil. 1. Sevil, 2. Almaz, 3. 1905-ci ildə, 4. Solğun çiçəklər. Vaxt getdi. Vaxtımız bitdi. Növbəti sualımız, 17-ci sualımız belədir. Mail sözü ingilis dilindən tərcümədə nə deməkdir? 1. Poçt, 2. Məktub, 3. Qəzet, 4. Jurnal. Vaxt getdi. Yaşıl rəngli fırçanı bir İsmail'a tapşır hasarı rəngləsi. Ancaq öz adından deyil, yaxşı, bax. Kadrları izlədik. Bu kadrlar hansı Azərbaycan filmindəndir? 1. Ögeyana filmindən, 2. Məkanın melodiyası filmindən, 3. Mahnı dağlarda qaldı filmindən, 4. Sehirli xalat filmindən. Vaxt getdi. Vaxt bitdi. 20 test tapşırığının 20 sualın bitməsinə artıq 2 sual qalıb. 2 xal qazana da bilərsiniz, qazanmaya da bilərsiniz. Amma əsas odur ki, diqqətlə dinləyin sualları. Çünki birinci mərhələ çox vacib mərhələdir. Bir komanda birinci mərhələnin sonunda oyunu tərk eləyəcək. 19-cu sualımız belədir. Hansı əsər Mehdi Hüseynin yaradıcılığına aid deyil? 1. Saçlı əsəri, 2. Kin əsəri, 3. Daşqın əsəri, 4. Tərlan əsəri. Vaxt getdi. Növbə sonuncu sualdadır. 20-ci sualımız belədir. Bu ölkələrdən hansı kimya sənayesi məhsullarının ən böyük istehsalçılarından deyil? 1. ABŞ, 2. Fransa, 3. Türkiyə, 4. Yaponiya. Vaxt getdi. Vaxt bitdi. Vərəqləri mənə gətirin. Belə, birinci mərhələnin əsas hissəsini biz geridə qoyduq uşaqlar. Birinci mərhələ necə keçdi azadlıq komandası üçün? Normal idi. Normal idi. Çətinliyin haradaydı? Hansı fənni daha çox çətinliyi çəkdin? Ümumi fən bu ədəbiyyat. Ədəbiyyat. 19-cu sualda sən çətinliyi çəkdin onda. Amma doğru cavabı yazmışsan. Çətinlik, o biz köçən il ədəbiyyat kitabımızda bir dərs var idi. Orada həmən yazıcı əsərləri verilmişdi, ondan yadımda qalmışdı ki, o da... Maşallah. Digər iştirakçı nə düşünür bəs? Məncə də ortaydı. Ortaydı. Neçə xal toplayacaqsınız, Sami? 2. 25, 30. Bilmirsiniz. Vüsal, sən Samirdən fəalsan, sən söylə görə neçə xal toplaya bilərsiniz? Belə baxanda... Riyazi hesablamalar aparırsan, sən hazırla. Arsa yarı-yarı bəlkə toplayacaq. Yarı-yarı. 20 dənə deməli 10 xalı toplayacaqsınız. Bəli, toplayacaq. Bəli, inşallah toplayarsınız. Amma da həmişə yüksəklərdə olsun gözümüz ki, heç olmasa o 20-ni toplamasan da aşağı xalı toplaya biləsən. Çox istəyən azdan olur. Çox istəyən. Çox istəyən azdan da olar. Amma məncə belə deyil. Bizim, mən həmişə gördüyüm odur ki, heç olmasa 18 xal istəyə bilərsə 17-16 olub. Amma siz 10 istəyirsiniz, daha bilmirəm necə olacaq. 10 istəyirəm. 20 olacaq. Düzə hansı çıxacaqsa olar olacaq. Biz disaxda 20 olacaq, olmayacaq. Yüksək səslə danışırsan.
Mən deyirəm ki, deməli, yüksək də yazsaq da, aşağı da yazsaq, yüksək. Nədirsə odur. Reallıq nədirsə odur. Sən deməyinə deyil, onu deyirsən. 11 sayılı orta məktəb hədəf komandası. Uşaqlar, necə keçdi oyun? Necə xalq gözləyirsiniz? Normal idi. Yəni ən çox çətinlik çəkdiyimiz ədəbiyyat fənnindən. Hamı ədəbiyyat fənnindən çətinlik çəkib. Yəni belə normal idi. Normal. Necə xalq gözləyirsiniz bəs? İsmail. Dəqiq deyə bilməzsiniz. Amela, nəsə söyləmək istəyirsən? Normal idi məndən ötürü də. Mikrofonu biraz yaxın tutun Amela. Normal idi, yəni həm çətin var idi. Birinci mərhələ çox asandı. Həm də asan. Siz dəqiq bir rəqəm söyləyə bilərsiniz ki, neçə xal toplayacaqsınız? Xeyr. Növbəti komandamız Zəfər komandasıdır. Səfa və Aytaclı komanda üzvləri. Oyun necə keçdi? Yaxşı idi. Neçə xal toplaya biləcəksiniz? Bilmirsiniz. Suallar yaxşı idi, amma neçə bal toplayacağımız bilmirik. Çətin suallar var idi sizin üçün, heç bilmədiyiniz. Var idi. Sonuncu komandamız 9-cu sinif şagirdi, İlkin və 10-cu sinif şagirdi, Səxavət. Çox yaxşı keçdi. Sirius komanda, çox yaxşı keçdi. Neçə xal toplayacaqsınız? Ən əldə 10 ya da 11-12, belə. 10-11-12. Sualları daha çox siz yazırdınız, yoxsa Səxavət? Köməkli. Köməkli yazırdınız, aydında. Belə, artıq uşaqlar da öz fikirlərini söylədilər, şagirdlərimiz də öz fikirlərini söylədilər oyun barədə. Artıq nəticələri açıqlamaq vaxtıdır. İlk olaraq Azadlıq komandası ilə başlayırıq. Azadlıq komandası, Vüsal kapitandır. Vüsal neçə xal gözləyirdin? Yarıya yarı. Yarıya yarı. 10 xal gözləyirdi Vüsal. Azadlıq komandasının birinci mərhələnin sonunda 12 xalı var. Təbrik edirəm uşaqlar. 20 sualdan 12-sinə doğru cavab veriblər və 12 xal qazanıblar. Növbəti komandamız Hədəf komandasıdır. Hədəf komandası heç bir şey söyləmədilər. Heç fikir söyləmədilər ki, nə qədər xal toplayacaqlar. Söylədilər ki, nə qədər doğru əgər cavab varsa, o qədər də xal olacaq. Komandamızın digər komandadan 2 xal öndəsiniz və 14 xalınız var. Təbrik edirəm uşaqlar sizə. Çox sağ olun. Üçüncü komandamız Zəfər komandası. Neçə xalınız var? Bilmirsiniz. 20 sualdan 10 xal qazanmışsınız. 10 doğru cavabınız var. Hələlik 3 komanda içində az xal sizdədir, 10 xaldır. Amma hələ son komandamız da var, onu açıqlayandan sonra bəlli olacaq. Sirius komandası. Neçə xalınız var? Yəqin ki, ən az bizdədir. Ən az sizdədir. Niyə belə düşünürsünüz? Mikrofonu götürün. Çünki mən ədəbiyyatdan heç aram yoxdur, yəni. Bəs ədəbiyyat suallarına kim cavabı verdi? İlkin? Bəli. İlkinə güvənmirsiniz onda? Güvənirik, yəni. Mikrofonu yaxın tut. Güvənirik, təxmin eləyirik. Açıqlayım xalınızı. Komandanın 14 xalı var. Təbrik edirəm siz uşaqlar. Sağ olun. Deməli, birinci mərhələnin sonunda ən az xal Zəfər komandasındadır. Baltalı kənd tam orta məktəbindən. Amma məyus olmayın. Komanda üzvləri məyus oldular, amma məyus olmağa dəyməz. Bu bir oyundur. Siyad Milküm fikirlərimizi söyləyəsiniz bizə. Yəqin ki, uşaqlara da uğurlar arzulayacaqsınız. Birinci mərhələnin sonunda sizinlə sağolaşırıq. Amma gələn verişlərdə mütləq gəlib iştirak edin. Mən əminəm ki, gələn dəfə gələndə qalib kimi ayrılacaqsınız burdan. Fikirlərinizə işte. Oyun yaxşı keçdi. Qalan komandalar da bunlar. Suallar çətin idi. Bilmədiyiniz oldu. Yəqin ki, ona görə az xal topladınız. Belə az nəticə oldu. Amma canınız sağ olsun. Mikrofonu götürün. Sözlərinə qoşuluram. Təşəkkür edirəm sizə. Zəfər komandasını alqışlarla yola salırıq. İnşallah bir daha bilik xəzinəsində sizin yolunuzu gözləyirik. Təşəkkürlər. Buradan sizin məktəbinizə salamlarımızı göndəririk. Valideynlərinizə təşəkkürümüzü bildiririk ki, sizin kimi uşaqlar boya başa çatdırıblar. Sağ olun. Təşəkkürlər. Bilik xəzinəsində birinci mərhələni artıq burada yekunlaşdırırıq. Digər 3 komanda ilə ikinci mərhələyə keçid alırıq. Artıq ikinci mərhələdə, ikinci mərhələdə bizimlə bərabər Azadlıq, Hədəf və Sirius komandaları yarışacaq. Sirius və Hədəf komandasının 14 xalı var, Azadlıq komandasının isə 12 xalı var. Hər bir komanda çox güclü rəqibdir, mən düşünürəm ki, ikinci mərhələnin şərtləri ilə sizi tanış edirəm.
Komandalarımıza ayrı-ayrılıqda 10 sual veriləcək. Bunlar test sualları yox, şifahi klasik suallar olacaq. Hər doğru cavaba görə 2 xal qazanacaqsınız, yanlış cavaba görə isə 1 xal itirəcəksiniz. Çalışın ki, birinci mərhələdə qazandığınız xalları itirməyəsiniz. Çünki elə birinci mərhələdə qazandığınız 12 və 14 xaldan silinəcək, əgər yanlış cavab verərsinizsə. Doğru cavab versəz də qazandığınız xalların üzərinə 2 xal gələcək hər doğru cavaba görə. Sualınız var və ən əsas şərt nədən ibarətdir? Hər bir komandadan yalnız bir iştirakçı bizimlə yarışacaq. Hal-hazırda seçim eləyəcəksiniz. Qeyd edeyim ki, ümumi fən blokundan olan 10 sual olacaq. Bizim komandadan 100 sual yarışacaq. Vüsal özü istəyir bunu, yoxsa ikinizin bir ortaq fikridir? İkimizin ortaq fikridir. İkinizin ortaq fikridir. Lap yaxşı, uğurlar sənə Vüsal. Siz bir dəfə də olmuşdunuz yarışda. Onda kim qalmışdı bizimlə? Vüsal yenə qalmışdı. Hədəf komandası kim bizimlə yarışır? Mən yarışıram. Amela yarışır. Kapitan gelir, siz yarışırsınız. Uğurlar. Ben Sirius komandasından kim yarışır bizimlə? Mən yarışacağım. Siz yarışacaqsınız. İlkin bununla razıdır yəqin ki. Digər iştirakçılarımız o zaman auditoriyada əyləşsinlər, oyunu kənardan izləsinlər. Buyurun uşaqlar. Sirius və hədəf komandalarının 14 xalı var və seçimi özləri eləyəcəklər. Hansı ilk olaraq yarışmaq istəyir? Amilla və Səxavət, hansınız yarışmaq istəyirsiniz? Mən yarışacağım. Səxavət yarışacaq. 14 xalınız var hazırda. Çalışın ki, 14 xalın üzərinə xal gətirəsiniz, nəinki xal itirəsiniz. Çünki hər yanlış cavaba görə bir xal itirə bilərsiniz, hər doğru cavaba görə isə 2 xal qazanacaqsınız. Səxavət hazırsansa, oyuna başlayaq. O zaman Sirius komandası üçün, Səxavət üçün vaxt getdi. Qədim Hindistanda heç bir kastaya aid olmayanlar necə adlandırılırdı? To-do lessons birləşməsi ingilis dilindən tərcümədə nə deməkdir? Ev tapşırıqlarını. Doğrudur. Sürətin modulu hansı cihaz vasitəsilə ölçülür? Vaxt gedir. Pas. Danabaş kəndinin məktəbi piyesinin müəllifi kimdir? Gəlim Əhməd Quluzadə. Doğrudur. Yerin mərkəzi qatı necə adlanır? Nüvə. Doğrudur. Bitkilərin quruluşu, yayılması, fiziologiyası, ekologiyası, tarixi inkişafı və istimatikasını öyrənən elm hansıdır? Biologiya. Yanlışdır. Eramızdan əvvəl 190-cı ildə baş vermiş Maqnidiya döyüşündən sonra hansı dövlət yenidən müstəqil oldu? Pas. Sifətin neçə müqayisə dərəcəsi var? 3. Doğrudur. Verilmiş şəraitdə ölçüsü və forması nəzərə alınmayan fiziki cismə nə deyilir? Maddi nöqtə. Doğrudur. Yer kürəsini əhatə edən qaz təbəqəsi necə adlanır? Atmosfer. Doğrudur. Qədim Hindistanda heç bir kastaya aid olmayanlar necə adlandırılırdı? Sürətin modulu hansı cihaz vasitəsilə ölçülür? Spidometr. Doğrudur. Vaxtınız bitdi. Çox yaxşı oyun nümayiş etdirdiniz. 11 sayılı orta məktəb hədəf komandasından Amilla Hüseynova. Hazırsınızsa başlayaq. Bəli, hazıram. Amilla üçün, hədəf komandası üçün vaxt getdi. 16-cı əsrin ortalarında Niderland hansı ölkənin hakimiyyəti altındaydı? Pas. To do an exam sözü ingilis dilindən tərcümədə nə deməkdir? Pas. Bərabər təcili hərəkətin neçə növü var? 2. Doğrudur. Vicdan Susanda romanının müəllifi kimdir? Pas. Okean hissələrini birləşdirən ensiz su sahəsinə nə deyilir? Pas. Ali bitki orqanizmində funksiyasına görə iki qrup orqan ayırt edilir. Bunlar hansılardır? Vejetativ və generativ. Doğrudur. Albaniyada patriarxdan sonra ölkədə nüfuzlu şəxs kim sayılırdı? Pas. Sayıların quruluşuna görə hansı növləri var? 3. Hansı növləri var? Mürəccəb, sadə, düzəltmə. Doğrudur. Hindistana gedən dəniz yolunu kim kəşf edib? Pas. Vasco da Gama. Doğrudur. Cismin çevre üzrə tam bir dövrətmə müddətinə nə deyilir? Period. Cavabınızı dəqiqləşdirin. Dövrətmə periodu. Doğrudur. 16-cı əsrin ortalarında Niderland hansı ölkənin hakimiyyəti altındaydı? Pas. To do an exam sözü ingilis dilindən tərcümədə imtihan etmək deməkdir. Vaxtınız bitdi. Çox yaxşı oyun nümayiş etdirdiniz. Təbrik edirəm sizə, Amilla. Azadlıq komandasından Vüsal Məşədi Məhərrəmov bizimlə yarışacaq. Komandanın kapitanı da o. Hazırsan? Bəli. O zaman Azadlıq komandası üçün, Vüsal üçün vaxt getdi. Eramızdan əvvəl 2-ci minillikdə Misirin paytaxtı haraydı? Vaxt Memphis. Memphis. Yanlışdır. To do a dance birləşməsi ingilis dilindən tərcümədə nə deməkdir? Yerin cazibə qüvvəsi nəticəsində cismin üfüqi dayağa və ya şaquli askıya göstərdiyi təsir qüvvəsinə nə deyilir? Çəki. Cavabınızı dəqiqləşdirin. Pas. 1913-14-cü illərdə Molla Nəsrəddin jurnalının ikinci redaktoru kim olub? Pas. Azərbaycanda təbii halda inkişaf edən neçə iynə yarpaqlı ağac növü var? Pas. Vaxt gedir. İnsan sağlamlığı, əməyin və istirahətin düzgün təşkili haqqında olan elm hansıdır?
Asan bir sualdır bu. İnsan sağlamlığı. Vaxtınıza gedir. Pas. Ağqoyunlu taxta uğrunda Əlvənd və Murad Mirza arasında gedən mübarizə hansı sazişlə sona çatdı? Doğrudur. Feylin vacib şəklinin şəkilçisi hansıdır? Vacib şəkli. Vaxt bitdi. Mamə söylüyürdünüz. Yaxşı ki, söyləmədiniz. Mavum Əli idi doğru cavabımız. Bilik xəzinəsi davam edir və artıq digər iştirakçılar da gəlib öz yerlərini alıblar. Xalların açıqlaması mərhələsidir. İlk olaraq Sirius komandası ilə başlayacağım. Sirius komandası bu mərhələdə 14 xalınız var idi birinci mərhələnin sonunda. Bu mərhələdə isə 13 xal qazandınız. Ümumilikdə 27 xalınız var. Təbrik edirəm, bu 13 xalı sizə səxavət qazandırdı. Təbrik edirəm uşaqlar, 27 xalınız var. Hədəf komandası ilə davam edirik. Hədəf komandası da birinci mərhələnin sonunda 14 xalı var idi. Elə Sirius komandasında olduğu kimi ikinci mərhələdə isə siz 10 xal qazana bilmişsiniz. Təbrik edirəm sizə, hazırda 24 xalınız var. Digər komandadan 3 xal geridəsiniz. Sonuncu Azadlıq komandasının xalını açıqlayacaq. 12 xalınız var idi sizin. Bu mərhələdə isə yalnız bir xal qazana bilmişsiniz. Ümumilikdə 13 xalınız var. Təbrik edirəm sizi. Amma yəni, digər xallara baxan nəzər salsaq, buradan görünür ki, ən az xal Azadlıq komandasındadır və Vüsal Samir sizdədir. Yəni, buradan da artıq nəticələr bəlli olur. İkinci mərhələnin sonunda siz, üçüncü mərhələyə siz keçid ala bilməyəcəksiniz. Yekun olaraq təəssüratlarınızı işləyək. Yəni, sualların çoxsu biologiya, ədəbiyyatdan olduğu üçün, yəni, həmin fənləri biz maraqlamadığımız üçün. Mən düşünürəm ki, bütün fən bloklarına var idi. Samir biraz da diqqətli olsaydı, cavab verərdi. Mən belə düşünürəm. Bəlkə də. Mənim fikrim ya, suallar normal idi. Həm həyəcanlandım, həm də ki, rəqiblərimin sualı, mənim suallarımı baxanda daha asan idi, belə düşünürsəm. Başqa söyləmək istədiyiniz nəsə var? Yox, güclü olan qazansın. Təşəkkür edirəm sizə uşaqlar. Azadlıq komandası 2 saylı orta məktəbdən bugün bizim yarışımıza qatılmışdı. Buradan 2 saylı orta məktəbə bütün heyətinə salamlarımızı göndərin. Sizin valideynlərinizə öz təşəkkürümüzü bildiririk. Təşəkkürlər uşaqlar və Azadlıq komandasını yola salırıq. Buyurun. Artıq ikinci mərhələnin sonuna gəlib çatdıq. İkinci mərhələmizin sonunda isə bir komandamız daha oyunu tərk etdi. Azadlıq komandası idi. Bu üçüncü mərhələ isə biz Sirius və Hədəf komandası ilə davam edəcəyik. Mən istəyirəm ki, elə hal-hazırda Bilik Xəzinəsinin sponsorları haqqında sizə məlumat verin. Bilik Xəzinəsinə Şəki Araz kursları və Qafqaz Universitetinin sponsorluğu ilə baxırsınız. 2012-2013-cü tədris ilində Şəki Araz kurslarında 253 nəfər oğlan və qız hazırlıq keçib. Onlardan 213 nəfəri ali məktəblərə, o cümlədən 8 nəfəri Türkiyənin, bir nəfəri isə Rusiya Federasiyasının universitetlərinə qəbul olunub. 34 nəfər gənc isə tam orta təhsil bazasından texnikumlarda pulsuz təhsil almaq hüququnu əldə ediblər. Ümumiyyətlə, kursun bu ilki məzunlarının 98%-i ali və orta ixtisas məktəblərinin tələbəsi olub. İlk dəfə olaraq kursda hazırlıq keçmiş məktəblərdən 110 nəfəri dövlət hesabına ali təhsil almaq imkanı qazanıb. 34 nəfər isə 600-dən yuxarı bal toplayaraq tələbə adına layiq görülüb. Şəki Araz kursları haqqında bu qədər. Digər sponsorumuz Qafqaz Universiteti haqqında məlumat verəcəm sizə. Azərbaycan və Türkiyə arasında elmi-mədəni əlaqələrin inkişafında və Azərbaycan təhsilinin dünyaya inteqrasiyasında xüsusi rolu olan Qafqaz Universiteti 1993-cü ildə fəaliyyətə başlayıb. Fəaliyyət göstərdiyi müddətdə Qafqaz Universiteti öz tədris proqramları, təhsil modeli, maddi-texniki bazası, kadr potensialı, geniş beynəlxalq əlaqələri ilə elmi-pedagoji ictimaiyyətin rəğbətini qazanıb. Ölkəmizin hüdudlarından kənarda da tanınıb. Xaricdən dəvət edilmiş mütəxəssislərin, eləcə də xaricə göndərilmiş müəllim və tələbələrin sayına görə Qafqaz Universiteti ölkəmizin qabaqcıl ali məktəblərindən biridir. Dünyanın tanınmış universitetləri ilə əməkdaşlıq da edir. Qafqaz Universitetində 233 professor müəllim heyəti, o cümlədən 50-yə yaxın elmlər doktoru, 100-ə yaxın elmlər namizədi çalışır. Sponsorlarımız haqqında bu qədər. Bilik xəzinəsində 3-cü mərhələyə start veririk. Bilik xəzinəsində 3-cü mərhələyə start vermişik. 3-cü mərhələdə isə bizimlə bərabər Sirius və Hədəf komandaları var. Sirius komandasının 27 xalı var. Digər komandamız Hədəf komandasının isə 24 xalı var. 3 xal geridəsiniz. Bu 3 xalı necə aradan qaldıra bilərsiniz? 3-cü mərhələmizdə bir sual, əgər doğru cavab verirsə, 3 xal qazana biləcəksiniz. Yəni, bir sual doğru cavablandırsa da artıq aradakı fərq aradan qalxacaq. Verilişin
Üçüncü mərhələnin şərtlərini sizə açıqlayacağım. Üçüncü mərhələmizdə hər bir komanda ayrı-ayrılıqda öz seçimini edəcək. Xalı çox olan komanda ilk olaraq seçim edəcək. Sizə təqdim olunan fən blokundan birini seçəcəksiniz və həmin fən bloku ətrafında 10 sual səsləndirəcəm. Hər bir suala görə 10 saniyədə vaxt veriləcək sizə. Doğru cavaba görə 3 xal qazanacaqsınız. Əgər yanlış cavab verərsə, 1 xal itirəcəksiniz. Hər hansı bir suala pas demə imkanınız da var. Pas deyərək nə xal itirirsiniz, nə də xal qazanırsınız. Şərtlər aydın oldu? Sualınız yoxdur ki? Hər sual üçün vaxt veriləcək. Hər bir sual üçün mən səsləndirib bitdikdən sonra 10 saniyə vaxt veriləcək. 10 saniyə sonra isə siz cavabı verməlisiniz. Doğru cavaba görə 3 xal, yanlışa görə 1 xal itirirsiniz. Baxaq. Sağ olun. Aydın oldu? Belə, ilk olaraq isə biz başlayacaq Sirius komandası ilə. Sirius komandası, mən istəyirəm ki, siz fən blokunu seçmədən öncə bir daha söyləyəsiniz, hər biriniz ayrı-ayrılıqdakı hansı fənləri daha çox sevirsiniz? Mən coğrafiya fənini, İlkin, tarix fənini. Coğrafiya və tarixi sevir. Bəs səxavət? Fizika və riyaziyyat. Fizika və riyaziyyat. Bəs hansı seçim eləyəcəksiniz? Onda diqqət monitoru olsun, monitora baxaq. Elə siz seçiminizi eləyin. Azərbaycan dili və ədəbiyyat, dəqiq və təbiət elmləri, tarix, coğrafiya və ümumi fən bloku. Hansını seçirsiniz uşaqlar? Dəqiq və təbiət elmləri. İştirakçılarımız coğrafiya, tarix, riyaziyyatı sevir. Dəqiq və təbiət elmləri. Dəqiq və təbiət elmlərini seçirsiniz. Komandamız dəqiq və təbiət elmlərini seçdi. Digər komanda siz hansını seçməyə fikrindəsiniz? Yəni fikirləşirdiniz dəqiq və təbiət elmlərini seçməyə. Bəli. Amma artıq bu fəni seçə bilməzsiniz. Digər fən bloklarını seçəcəksiniz. Hazırda biz Sirius komandası ilə oyuna başlayırıq. 10 saniyə içində bu sualın cavabını verirsiniz. Doğru cavaba görə 3 xal qazanacaqsınız. Amma yanlışı yol verməyin, 1 xal itirmiş olarsınız. Əgər sualın cavabını bilmirsinizsə, pas söyləyə bilərsiniz. Başlayaq? Başlayaq. İlk sualımız belədir. Yalnız vahidə və özünə bölünən ədədlərə nə deyilir? Vaxt getdi. Yalnız vahidə və özünə bölünən ədədlərə nə deyilir? Sadə ədədlər. Sadə ədədlər. Hələ vaxtınız var, bitməyib vaxtınız. Cavabı qəbul edin. Fikirləşə bilərsiniz. Vaxtınız bitdi, buyurun. Sadə ədədlər. Sadə ədədlər. Cavabınızı qəbul edirəm. Bu doğru cavab deyil ki? Düşünürsünüz ki, hə? 3 xal qazandınız, təbrik edirəm sizə. Bu doğru cavab idi. İkinci sualımız belədir. Sinir toxuması hansı funksiyaları daşıyır? Vaxt getdi. Sinir toxuması hansı funksiyaları daşıyır? Sinir toxuması hansı funksiyaları daşıyır? Vaxtınız bitdi uşaqlar. Cavab növləri. Bəli. Sinir toxumasının hissi, hər şey ara. Növlərini yox, hansı funksiyaları daşıyır? Bu sualı cavablandırmalısınız. İki funksiyası. Tənzimləyici funksiyanı. Tənzimləyici. Vaxtınız bitib uşaqlar, biraz tez cavab versəz. Nəql edici və qəbul edici reseptor. Nəql edici və qəbul edici. Cavabı qəbul etdim. Nəql etmə desəydiniz doğru olardı və oyanmadı. Yanlışa yol verdiniz və bir xalınızı itirdiniz. Üçüncü sualımız belədir. İstifadə olmasına görə miqyas neçə yerə bölünür? Vaxt getdi. İstifadə olmasına görə miqyas neçə yerə bölünür? 3 hissəyə bölünür. Vaxtınız hələ var ilkin, fikirləşə bilərsiniz. İstifadə olunmasına görə miqyas neçə yerə bölünür? Buyurun uşaqlar. 3 hissəyə. 3 hissəyə bölünür. Cavabı qəbul edirəm. Cavabı qəbul etdim. Və saya bilərsiniz hansı hissələrdir bunlar? Xətti miqyas, izahlı adlı miqyas və ədəd miqyas. Bəli, doğrudur. Təbrik edirəm sizə. Dördüncü sualımız belədir. Müxtəlif növ yanacağın daxili enerjisini mexaniki işə çevirən qurğulara nə deyilir? Vaxtınız getdi. Müxtəlif növ yanacağın daxili enerjisini mexaniki işə çevirən qurğulara nə deyilir? Müxtəlif növ yanacağın daxili enerjisini mexaniki işə çevirən qurğulara nə deyilir? Vaxtınız bitdi uşaqlar, buyurun. Daxili yanma mühərrikləri. Necə? Daxili yanma mühərrikləri. Daxili yanma mühərrikləri. Mühərrikləri. Daxili yanma mühərrikləri. Cavabınızı qəbul edin. Edin. Qəbul edim cavabı. Cavabınızı qəbul etdim. Daxili yanma mühərrikləri yox, istilik mühərrikləri idi bunun cavabı. Çalışın ki, səhvə yol verməyin uşaqlar. 5-ci sualı səsləndirirəm, daha diqqətli olun. Bir neçə ədədin bölündüyü ən böyük ədəd necə adlanır? Vaxt getdi. Bir neçə ədədin bölündüyü ən böyük ədəd necə adlanır? Ən böyük ədəd. Asan bir sualdır bu. Bir neçə ədədin bölündüyü ən böyük ədəd necə adlanır? Cavabınız? Ən böyük ortaq bölünən. Ən böyük ortaq bölünən. Əbob.
Əbu. Cavabınızı qəbul edirəm. Bu doğru cavabdır. Ən böyük ortaq bölən, bölünə yox. Əbu, doğru cavab. Təbrik edirəm sizə. 6-cı sualımız belədir. Orqan, hüceyrə və toxumaların quruluşu, formasını öyrənən elm sahəsi necə adlanır? Vaxtınız getdi uşaqlar. Anatom. Vaxtınız, hələ vaxtınız var. Fikirləşə bilərsiniz ilkin. Orqan. Orqan, hüceyrə və toxumaların quruluşu, formasını öyrənən elm sahəsi necə adlanır? Vaxt bitdi. Anatomiya. Anatomiya. Bu doğru cavabdır. Təbrik edirəm sizə. 7-ci sualımız belədir. Bir ədədin başqa bir ədədə bölünməsindən alınan qismət necə adlanır? Vaxt getdi. Bir ədədin başqa bir ədədə bölünməsindən alınan qismət necə adlanır? Qismət necə adlanır? Bir ədədin başqa bir ədədə bölünməsindən alınan qismət necə adlanır? Vaxt bitdi uşaqlar. Pas. Pas. Nisbət idi bu sualın doğru cavabı. 8-ci sualımızı səsləndirim. Ərazinin temperatur şəraiti və hava kütlələrinin xarakterinə görə yer kürəsində neçə iqlim qurşağı ayrılır? Vaxt getdi. Ərazinin temperatur şəraiti 13. 10 saniyənin sələ bitmir. Cavabı qəbul edin. 13. Səxavət, bu cavabı razısan? Vaxtınız bitib. Cavabı qəbul etdim. Səxavət narazı idi bu cavabı verməyindən. Razıyam, yəni coğrafi elmlər üzrə də o qədər. Bu doğru cavabdır, təbrik edirəm sizə. 9-cu sualımız belədir. Əməl işarələri ilə bağlanan ədədlər necə adlanır? Vaxt getdi. Əməl işarələri ilə bağlanan ədədlər necə adlanır? Hədlər. Çox hədlər. Çox hədlər. Vaxtınız bitdi, cavabınızı verin. Bir hədlər. Vaxtınız bitib uşaqlar. Vaxtınız bitib. Pas. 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 Ədədi ifadələr. Son sualımız belədir. Havanın nisbi rütubəti hansı cihazla ölçülür? Vaxt getdi. Havanın nisbi rütubəti hansı cihazla ölçülür? Sikrometr və higrometr. Vaxtınız bitmir belə. 10 saniyə bitəndə dəqiq bir cavab verirsiniz. Buyurun. Higrometr. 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 Digər cavabı versəydiniz, doğru olardı. Psixrometr idi doğru cavabımız, bəli. Bir xal daha itirdiniz, amma ümumiyyətlə, çox gözəl oyun nümayiş etdirdiniz. Təbrik edirəm. Sizi görək, digər komanda necə oynayacaq. Uşaqlar, diqqət monitora, hansı fəndi seçirsinizsə, söyləyin. Coğrafiya. Coğrafiya fəndi. Artıq dəqiq və təbiət elmləri seçilib, siz də digər fənləri seçməlisiniz və coğrafiyanı seçirsiniz. Coğrafiya fəndi ilə hər ikiniz maraqlanırsınız. Hər ikinizin sevdiyi fəndi. Yəqin ki, bir çox sualları doğru cavablandıra biləcəksiniz. Hazırsınızsa oyuna başlayaq. İlk sualımızı səsləndirirəm. Hansı dəniz dünya okeanının ən isti hissəsi hesab edilir? Vaxt getdi. Hansı dəniz dünya okeanının ən isti hissəsi hesab edilir? Çox asan bir sualdır bu. 10 saniyə vaxtınız gedir. Bir-birinizlə məsləhətləşin istəyirsiniz. Vaxt bitdi. Qırmızı dəniz. Qırmızı dəniz. Bu cavab doğrudur. Təbriklər. Mütləq hündürlük nə ilə təyin edilir? Bu ikinci sualınızda vaxt getdi. Mütləq hündürlük nə ilə təyin edilir? Cavab. Əgər dəqiq cavabınız varsa, verə bilərsiniz. Hədəf barometr. Barometrlə. Bu doğru cavabdır sizcə? Bilmirsiniz, əmin deyilsiniz, amma söylüyürsünüz. Bu doğru cavabdır. Təbriklər. İki sualı artıq doğru cavablandırmışsınız. Üçüncü sualımız belədir. Polineziya Yunan dilindən tərcümədə nə deməkdir? Vaxt getdi. Vaxt bitdi. Böyük adalar. Böyük adalar. Polineziya. Sualımız belə idi. Polineziya Yunan dilindən tərcümə nə deməkdir? Bu, böyük adalar yox, kiçik adalardır. Bir xalınızı itirdiniz. Uşaqlar, daha diqqətli olun. 4-cü sualımız çox asan bir sualdır. Mən əminəm ki, siz doğru cavabı tapa biləcəksiniz. Dünya okeanının ümumi sahəsi nə qədərdir? Vaxt getdi. Dünya okeanının ümumi sahəsi nə qədərdir? Dünya okeanının ümumi sahəsi nə qədərdir? 361 milyon kvadrat kilometr. 361 milyon kvadrat kilometr. 360.
361. 361 milyon kvadrat kilometr. Bu doğru cavabdır. Təbriklər. 5-ci sualımız belədir. Yeni Zelandiyanın şimal və cənub adalarını hansı boğaz ayırır? Vaxt getdi. Yeni Zelandiya və Yeni Zelandiyanın şimal və cənub adalarını hansı boğaz ayırır? Vaxtınız bitdi uşaqlar. Məncə bu Cook boğazıdır. Cook boğazı. Cavabı qəbul edirəm. Bu doğru cavabdır. 6-cı sualımız belədir. Daima xarı olmayan və az yağıntılı dövrlərdə quruyan çaylar necə adlanır? Çox asan sualdır, vaxt getdi. Daima xarı olmayan və az yağıntılı dövrlərdə quruyan çaylar necə adlanır? Çox asan sualdır bu. Vaxt bitdi. Yəni Cooper's Creek, yəni Creek çaylar. Creek. Bu doğru cavabdır. Təbrik edirəm. Dünyanın ən bol sulu çayı hansıdır? 7-ci sualımızdır bu. Vaxtınız getdi. Dünyanın ən bol sulu çayı hansıdır? Cavab verə bilərik. Bəli. Amazon. Amazon. Bu doğru cavabdır. Təbriklər. 8-ci sualımız belədir. Filizin hasilatı, saflaşdırılması, emalı və müxtəlif konstruksiyaların istehsalı ilə bağlı olan sənaye sahələri necə adlanır? Vaxt getdi. Cavabınız var deyəsən. Bəli, var. Cavab söyləmək istəyirsiniz, yoxsa 10 saniyəni gözləyirsiniz? Qara metallurgiya. Qara metallurgiya. Cavabınızı dəqiqləşdirəsiniz bəlkə. Qara metallurgiya sənayesi. Cavabımız budur. Hədəf komandası, cavabınızı dəqiqləşdirin və söyləyin. Metallurgiya sənayesi. Metallurgiya sənayesi. Bu doğru cavabdır, təbrik edirəm sizə. 9-cu sualımız belədir. Dünyanın ən hündür dağ gölü hansıdır? Vaxt getdi. Cavab verə bilərik. Bəli. Titikaka gölü. Bəs bu səhv olarsa? Məncə səhv. Səhv olmaz. Yox, əminəm. Amela, bəs səncə səhv ola bilər bu cavab? Bir fikrim yoxdur. Bir fikriniz yoxdur. Cavabınızı qəbul edirəm. Titikaka gölü dediniz. Bu doğru cavabdır, təbrik edirəm sizə. 10-cu sualımız belədir. Respublikamızın ərazisindəki ən iri şorsulu göllər hansılardır? Vaxt getdi. Dəqiq cavab verməlisiniz. Respublikamızın ərazisindəki ən iri şorsulu göllər hansılardır? 4 gölün adını çəkməlisiniz. Vaxtınız bitdi. Buyurun uşaqlar. Cavab variantınız? Acınohur gölü. Bəli. 1. Sarı su gölü. Sarı su. Sarı su gölü. Hə. Masazır gölü. Masazır gölü. Bir də... Vaxtınız bitib artıq, cavabı söyləməlisiniz. Əlavə vaxt verilmir. Cavabınız? Başqa. Ya pas söyləməlisiniz, ya doğru cavab, ya yanlış. Vaxtınız gedir uşaqlar, belə olmaz. Dəvətçi. Dəvətçi. Bunu qəbul etsəm, səhv kimi olacaq, əgər yanlışa yol versəz. Pas söyləyirsiniz. Doğru cavabımız Acınohur, Böyük Şor, Masazır, Binəqədi idi. Sarısı gölü yoxdur yəni. Belə, oyunumuz bitdi. Digər komandanın içində baxıram, məyusluq yağır. Necəsiz? Əhvalınız necədir? Yaxşı. Yaxşı da. Belə, xalları açıqlamaq vaxtıdır. Sirius komandası ilə başlayırıq. Sirius komandasının neçə xalı var? 36 xalı var. Təbrik edirəm siz uşaqlar. 27 xalınız var idi, hazırda 36 xalınız var. Digər komandamız, hədəf komandası. 24 xalınız var idi, hazırda isə 47 xalınız var. Təbrik edirəm sizə. Və artıq buradan da bəlli olur ki, bugünün qalibləri hədəf komandalardılar. Onlar qarşılarına qoyduqları hədəfə çata bildilər. İstəyirəm ki, ilk olaraq Sirius komandası yekun fikirlərini söyləsin. Çünki Sirius komandası İlkin və Səxavət bugün çox yaxşı, çox gözəl bir oyun nümayiş elətdirdilər. Həqiqətən də mənim özümün də çox xoşuna gəldi. Sonuna qədər mübarizə apardılar. Səxavət və İlkin. İlkin xüsusən 9-cu sinifdə oxuyur, amma buna baxmayaraq çox fəallıq göstərdi. Səxavətlə birlikdə bütün bir çox sualları doğru cavablandırdılar və canfəşanlıq göstərdilər. Uşaqlar, necə hiss edirsiniz? Yəni biz dəqiq və təbiət elmlərini seçdik, amma coğrafiyanı seçsəydik. Daha yaxşı nəticə ola bilərdi. Amma ilk seçimi siz etdiniz, yəni siz öndəydiniz, bu sizin seçiminiz oldu. Bir söz var, özü düşən ağlamaz. Səxavət, sən nə söyləmək istəyirsən yekun olaraq? Bax, bura qədər gəldiniz, amma finala vəsiqə qazana bilmədiniz. Heç nə nə deyirsən?
Heç nə deyə bilmirsən. Mən amma təklif edirəm ki, bir daha gəlin. Mən əminəm, gələn dəfə coğrafiyanı seçərsiniz və qalib olaraq buradan sizi yola salarıq. Təşəkkür edirəm uşaqlar. Sizə Behzad Orta Məktəbi buradan salamlarımı göndərirəm. Bax, belə gözəl, savadlı, intellektə malik olan uşaqlar tərbiyə etdiklərinə görə, təhsil verdiklərinə görə valideynlərinizə təşəkkürümü bildirirəm və bugünün qalibləri Hədəf komandasıdır. Hədəf komandasını təbrik edirəm. 11 sualı orta məktəbdən gəlmişdi komandamız. Amela və İsmail bugün bizimlə yarışdı. Uşaqlar, yəqin ki, sevincinizi bizimlə bölüşmək istəyərsiniz. Buyurun. Yəni, əslində bizim komandanın adını hədəf qoymamız, yəni təsadüf deyil. Yəni, məncə insan yalnız özünə inandığı vaxt istədiyi şeyə nail olur. Bəli. Yəni, inamsızlıq məncə hər cür xəstəlikdən belə təhlükəlidir. Ona görə də biz də özümüz inandıq, əvvəlcədən yəni inanırdıq ki, biz yəni belə... Aydındır, Amela? Çox sevindirəm birinci yeri tutduğumuza görə. Həqiqətən inanırdıq birinci yeri tutacağımıza. Yəni inam çox vacibdir, inanırdınız və qalib də gəldiniz. Hədəf qoydunuz, hədəfinizə çatdınız. Təbrik edirəm sizi uşaqlar. Məktəbinizə salamlarımı göndərirəm və qeyd edeyim ki, bundan sonra sizi daha çətin bir mərhələ gözləyir, final. Oyunu keçiriləcək və finalda da daha yaxşı oynamalısınız ki, daha güclü rəqiblərlə mübarizə aparmalı olacaqsınız. İnşallah sonda da kim layiqdirsə, qalibiyyət də elə onun olar. Bir daha mən bugün oyunumuza gələn bütün komandalara öz təşəkkürümü bildirəm. Sonda isə mən istəyirəm ki, bir daha sponsorlarımız haqqında sizə məlumat verim. Belə, Bilik Xəzinəsini Şəki Araz Kursları və Qafqaz Universitetinin sponsorluğu ilə izləyirsiniz. İlk olaraq Şəki Araz Kursları barədə sizə məlumat vermək istəyirəm. 2012-2013-cü tədris ilində Şəki Araz Kurslarında 253 nəfər oğlan və qız hazırlıq keçib. Onlardan 213 nəfəri ali məktəblərə, o cümlədən 8 nəfəri Türkiyənin, 1 nəfəri Rusiya Federasiyasının universitetlərinə qəbul olunub. 34 nəfər gənc isə tam orta təhsil bazasından texnikumlarda pulsuz oxumaq hüququ əldə edib. Ümumiyyətlə, kursun bu ilki məzunlarının 98%-i ali və orta ixtisas məktəblərinin tələbəsi olub. İlk olaraq, kursa təhsil alan hazırlıq keçmiş məktəblərdən 110 nəfəri dövlət hesabına ali təhsil almaq imkanı qazanıb. 34 nəfər isə 600-dən yuxarı bal toplayaraq tələbə adına layiq görülüb. Növbəti sponsorumuz Qafqaz Universitetidir. Azərbaycan və Türkiyə arasında elmi-mədəni əlaqələrin inkişafında və Azərbaycan təhsilinin dünyaya inteqrasiyasında xüsusi rolu olan Qafqaz Universiteti 1993-cü ildə fəaliyyətə başlayıb. Fəaliyyət göstərdiyi müddətdə Qafqaz Universiteti öz tədris proqramları, təhsil modeli, maddi-texniki bazası, kadr potensialı, geniş beynəlxalq əlaqələri ilə elmi-pedagoji ictimaiyyətin rəğbətini qazanıb. Ölkəmizin hüdudlarından kənarda da tanınıb, xaricdən dəvət edilmiş mütəxəssislərin, eləcə də xaricə göndərilmiş müəllim və tələbələrin sayına görə Qafqaz Universiteti ölkəmizin qabaqcıl ali məktəblərindən biridir. Dünyanın tanınmış universitetləri ilə əməkdaşlıq edir. Qafqaz Universitetində 233 professor müəllim heyəti, o cümlədən 50-yə yaxın elmlər doktoru, 100-ə yaxın elmlər namizədi çalışır. Sponsorlarımız haqqında bu qədər, artıq bu gün də bizə ayrılan vaxt elə burada bitir. Sonda bir daha xatırladıram ki, bugün biz oyuna 4 komanda ilə bərabər başladıq. Sonda isə hədəf komandası günün qalibi oldu, həftəmizin qalibi oldu. Növbəti həftədə isə çox böyük, möhtəşəm final gözləyir sizi. Mən əminəm ki, finalı da bizim tamaşaçılarımız böyük həyəcanla gözləyirlər ki, kim qalib olacaq. 4 komandamız yarışacaq, 4 komanda qalibiyyət uğrunda mübarizə aparacaq sonuna qədər. Mən təklif edirəm ki, növbəti həftədə bizi izləməyi unutmayın. Sizinlə mən idim, Zümrüt Məmmədzadə. Bu həftəlik sağlıqla deyirəm, sizə gələn həftə bizi izləməyi unutmayın. Sonda isə qeyd edeyim ki, həyata asan sualın cavabını tapmaqdan çətin heç nə yoxdur. Sağlıqla qalın.